Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda 193 nömrəli tam orta məktəbin direktoru Rəhim Hüseynov vəfat edib. Bu barədə Bakı Şəhəri üzrə Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Bəşarət Məmmədov özünün Facebook profilində paylaşım edib. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin rəhbərliyi və kollektivi paytaxtda 193 nömrəli tam orta məktəbin direktoru Rəhim Hüseynovun vəfatından kədərləndiyini bildirir, mərhumun ailəsinə və doğmalarına dərin üzünlə başsağlığı verir. Allah rəhmət eləsin.